Bugündən xüsusi karantin rejimi ilə bağlı bəzi məhdudiyyətlər qüvvəyə minib. Mülkiyyət formasından asılı olmayaraq bütün elm və təhsil müəssisələrinin işçilərinin ən azı 80%-nin COVID-19-a qarşı birinci doza, 1 oktyabr tarixindən etibarən isə ikinci doza peyvənd olunması və ya COVID-19-a qarşı immunitet sertifikatının olması tələb ediləcək. Hər kəsi ən çox maraqlandıran suallardan biri də marketlərə girişdə COVID-19 pasportunun tələb olunub-olunmayacağı ilə bağlıdır. Eğer həmin qeyd etdiyiniz marketler iri ticaret obyektinin daxilindədirsə, ümumiyyətlə təkcə həmin market deyil, digər bir obyektlər də varsa, həmin qaydalar orada tətbiq olunur. Həmin markete daxil olarkən də vətəndaşlardan COVID-19 pasport istənilir. Amma ki, eğer market kənardadırsa və iri deyil, xırda həcimlidirsə, təbii ki, o qaydalar orada hələlik ki tətbiq olunmayacaq.